sorgu. Bir dakika içiyor ya böyle. Sorgu kesildirir. Ne sorgusu? Ha çay mı ya dayı? İradım yok. Başkanım hadi hadi. Yok yok kulak asılır ha. Neye kulak? Düğüne verirler oğlu verilmişler. Lan sen çeçe çeçe bunu atarsın. Lan bunu güzel. Yok onu senin saklasın bir sorgu. Güneş güven nerede sen? Maksadın nerede? Maksadım o güzel. Ne bu arada bir şey ya, ha? He. Ne bu var? Nasıl ver işte? Bu olmasa... Haberlerden ne? Haberlerden... Ne değilse onu da işte bu arada. Bu radyo stansiyonu sana bizim adım biliyorsun. Yok. Yok. Bilmiyorum, radyo yok bile. Şimdi bu radyonu tutalım bakayım, şahitini yapardım. Orada ne demeliyim? Verilişimiz ona göre uğurlu olmur, de görürüm. Sen konkret de buraya gel. Ay şu konkret sualını de, bak sualı vermişsen ben vaktimi alırsın. Sualını de hemen cevap veririm. Azatlık Radyosu'na demek onlar ki mütemadi bizi ya. Çalışıram ki Azatlık Radyosu'na kulak asın. Azatlık Radyosu stansiyasının verdiği malumatlar. Azatlık alanına beri bize haberlerim verişti. Azatlık Radyosu. Mesela benim hoşum gelir Azatlık. Selam aleyküm. Sualımız var. Azadlığa. Azadlığa, azadlığa, azadlığa da yaş haber yapayım. Ne güzel mevzu yalatmışız. Adam bile suallara cevap verende özüne de lezzet edilir. Bilirsiniz, ben avtoritarizmi hiç kabul edebilmirim. Ama esil avtoritet adı gelende. Hakikaten. Yürekten sevinirim. Azadlık Radyosu'nun Azerbaycan dilinde verilişine başlayır. Doğru diyen olsaydı yalançı usanardı, avare kalanlar dahi bir sözle kanardı. Hek söyleyenin küfrüne hüküm eylemeseydik, gafletle yatan gözlerimiz bir uyanardı. Ən birinci onu deyim ki, Mələvlə Mirzə Xəzər səsi Azərbaycanın ən doğmalı insanlardan biridir. Yəni Mirzə Xəzərin səsinə cəmaat alüdə deyil təkcə. Həm də Mirzə Xəzərin sözünə inanır. Cəmaat. Çünki çox gözəl səslərlə bizim xalqın başının altına yastıq qoyub yatıranlar çox olur. Amma Mirzə Xəzərin Mələvlə Mirzə Xəzərin ən birinci bəlkə də üstünlüyü, ən birinci onun qiyməti dediyi sözün namuslu və həqiq olmağında. Ən müxtəlif kanallara. Mən əsasən informasiya axtarıram. Son 2 ildə mən bir dəfə də qulaq asmamışam. Mənim əvvəlcədən siz yəqin ki xarici radio stansiyasında dursunuz da. Mənim ona allergiyam. Belə keçmişdən əvvəlcədən. Yəqin ki siz oradansınız ha? mən ona qulaq asmıram. Ona görə ki mən Azadlıq radio stansiyasının məramını çox gözəl bilirəm. Şübhəsiz Azərbaycanın içərisində təfriqə yaratmaq, Azərbaycan xalqını parçalayıb üz-üzə qoymaq və Azərbaycanın müstəqilliyinin möhkəmlənməsinin qarşısını hər vasitə ilə alın. Azadlıq radiosu Azərbaycanda informasiya blokadasını ortadan götürmüş bir radiodur. Xatırlayırsınızsa, Azadlıq radiosu Azərbaycan cəmiyyətində daha çox 20 yanvar hadisələri haqqında verdiyi reportajdan sonra bütün millətin yaddaşında özünə yer tapdı. Yəni, belə bir bizdə hiss var idi ki, bizi dünyada görmürlər, eşitmirlər, səsimiz heç yerə çatmır. Belə bir məqamda Azadlıq radiosu bizim üçün bir informasiya pəncərəsi kimi açıldı. Hər halda ağzı sözü düşdü. Ağzına gələn danışmaq lazımdır. Allah, siz elə bir sual verirsiniz ki, adamın ürəyindən laf bir tikan çıxardırsınız. Azadlıq radiosu bizim səsimiz boğulanda, nəfəsimizi kəsəndə, bizə nəfəs olub, bizə azadlıq olub bütün bir mənada və bizə hayan olub və
ve hamı bizden korkanda, heç biri dile getirmeye cüret edemeyen de bizim derdimizi, Azadlık Radyosu o derdi dünyaya car çekti. Ve ben buna göre Mirza Xəzərə çok sağ ol demek istedim. Ben baş ayarım onun karşısında. Ben ona döne döne çok sağ ol deyirim. Ben deyirim ki, Azerbaycan'ın belə oğulları çok Tanrı belki benim sözüme bakmadı. Ancak bir kadar çok olsa milletimizin derdi olmaz. Qıymasın Allah ona, qıymasın azad sözə. Müəyyən objektiv verişleri, objektiv mövqeləri var. Ama benim bilirsiniz, yani devamlı olarak her zaman Azerbaycan'da bizim Milli Demokratik Kuvvetler hakimiyete gelende de bu radyo muhalifet mövqeyindeydi. İndi de muhalifet mövqeyindeydi. Daim olarak Azerbaycan ancak pis nezerini biz gözümle görmesi her de mene sebeştir. Azadlık Radyosu dünyanın en yaxşı radyosudur. Azadlık Radyosu'nun verdiği məlumatlar real məlumatlardır. Ondan sonra bəzi yoldaşlar bunu xoşlamırlar. Nədir? İqtidarın görə bilmədiyi işləri, ixtiyarın başarmadığı işləri Azadlıq Radiosu tənqid eləyəndə bunlar azadlığı özlərinə düşmən kimi hesab eləyirlər. Amma azadlıq elə deyil axı, azadlıq svobodya. Bu elə bir radiodur, elə bir deməli mənbiyidir ki, faktları olduğu kimi göstərir. Mən həmişə azadlığın əvvəlindən axırına qədər qulaq asıram, Azərbaycan dilində Mirzə Xəzərin verdiyi məlumatlar tam dolğundur. Mirzə Xəzərin verdiyi məlumatlar tamamilə hər tərəfli. O lazım gələndə iqtidarı da, lazım gələndə müxalifatın da noksanların deyir. Azərbaycanda siyaset xaşıldır, Azərbaycanda siyasetçilik isə həftə becərdir. Azərbaycanda siyasetçilik xülya pərəsliyə qarışıb. Azərbaycan siyasətində mübaliğə siyasetçiliyin təməl daşını təşkil edir. Azərbaycan siyasətində orta yoxdur, ya sağdır, ya sol, ya ifrat sağdır, ya ifrat sol, ya lap yaxşıdır, ya lap pis, ya lap ifrat yaxşıdır, ya lap ifrat pis, ya dostdur, ya düşmən, ya mənəm, ya da heç kəs orta yoxdur. Ortaqlıq da yoxdur, ortalar ölkəni tərk ediblər. Azərbaycan müxalifətçilər ölkəsidir. Məsələn, Heydər Əliyev radiomuzun Rus bölməsi ilə məlum müsahibəsində SSR Dövlət Təhlükəsizliyi Komitəsini müxalifət adlandırıb demişdir. Вы понимаете, этот комитет государственной безопасности, вот его звенья, которые действительно реально, вот умно, значит, действовали, они в какой-то степени во многих вопросах, информируя, допустим, государство и так далее, носили характер оппозиции государства. Азербайджан мухалифети иддя идир, ки мухалифет güçlüdür. Азербайджан хакимиети иддя идир, ки Azərbaycan müxalifəti zəifdir. Azərbaycan müxalifəti iddia edir ki, müxalifət hakimiyyətə, yəni Heydər Əliyevə hər məsələdə təzyiq göstərməyə qadirdir. Azərbaycan hakimiyyəti, yəni Heydər Əliyev isə bu iddiaları istehza ilə qarşılayır və iddia edir ki, Azərbaycan müxalifəti hələ Charles Darwin'in təkamül yolunu axıra kimi qət edə bilməmişdir. Mirzə Xəzər çox maraqlı qabiliyyət malik olan bir insandır, hətta istedadlı bir insandır. Və Mirzə Xəzər, yəni Azadlıq Radiosunun Azərbaycan bölməsinə bir növ öz möhrünü vurubdur. Bu radioda şəxsiyyətin rolu açıq-aydın görünür, şəxsiyyətin mövqeyi açıq-aydın görünür. Çox maraqlı səsi var və elə bil ki, doğma bir səsdir. Və elə bil ki, yaxın bir inandığın adam səndən söhbət edir. Və sənə hətta sərt sözlər də deyə bilər, tənqid də deyə bilər səni, sənin xoşuna gəlməyən sözlər də deyə bilər. Elə bil ki, ərki çatır bu sözlər deməyə. Mirzə Xəzər
Mirzə Xəzər Azərbaycanın Milli Azadlıq Hərəkatı zamanı çox böyük rol oynadı. Mirzə Xəzərdə də obyektivliyi müşahidə edirəm mən, hərdən subyektivliyi. Yəni, bilirsən, onun mənim haqqımda da demək olar, sənin haqqımda da. Yəni, normal münasibət olmalıdır. Çox yaxşı fikirdiyəm onun haqqında. Düzgün danışır. Olduğu real fikirlər hamısının, real şeylərin hamısının danışır. Çox razıyam, həmişə də ona qulaq asıram mən. Azərbaycan haqqında həqiqətləri danışır. Mən deyə bilərəm ki, çox qərəzli, qərbpərəst və onların ümumiyyətlə yeritdiyi, burada yeritdiyi siyasət bizi uçuruma aparır. Mən artıq bunu 10 ildən sonra başa düşmüşəm. Mən Mirzə Xəzərə Azərbaycan xalqının vicdanı kimi baxıram. Onun səsi xalqın səsidir. Özdə elə bil bu səs Tanrı tərəfindən köklənib. Bu səsdə bir əzəmət, bir məğrurluq, yanğılı bir çağırış var. Deyirəm, kaş bütün Azərbaycan xalqı, şimallı, cənublu, hamısı bu səsin ətrafında birləşə biləydi, onun çağırışına hay verə biləydi. Mən çox istərdim ki, Azadlıq Radiosu ilə bərabər Azadlıq Televiziya kanalı da efirid olsun. Biz radio ilə dinləmələrə qulaq asırıq, amma görməyimiz də vacibdir ki, biz həm də bu ATV1-in yerinə mən istərdim elə Azadlıq Televiziyası olsun, elə onun rəhbəri də Mirzə Xəzər olsun. Azadlıq haqqında onu deyə bilərəm ki, orada gedən xəbərlərin bir çoxu mən təəssüf eləyirəm ki, konkret məlumatlara yox, ayrı-ayrı adamların, belə deyək, gümanlarına söykənir bəzi hallarda. Mirzə Xəzər Azərbaycanın milli mücadilə tarixini Avropaya, bütün dünyaya yayan bir şəxsiyyətdir. Amma bunu da demək özümə borc bilirəm ki, çox təəssüflər ki, son illər Azərbaycanın mövqeyində Mirzə Xəzərdə bir qərəzçilik hiss olunur. Mən bunu deməyə borcluyam. Demək olar ki, papros kimi nə qədər öyrənmişəmsə, bu Mirzə Xəzərin verdiyi verilişə, Azadlıq Radiosuna mən baxmasam törə girməyəm, heç vaxt. Bəlkə qızımın davranışında olam, baxa bilməyəm. Laf deyirəm, o çörəyən, o çiriyən də bilsəm ki, bir vaxtı mütləqə ona qulaşmayın. Sanma əzdikcə fələk bizləri viranlıq olur, un təmənnası ilə buğda dəyirmanlıq olur. Qarışıqdır hələlik millətin istedadı, ələnirsə safı bir yan, tozu bir yanlıq olur. Çalxalandıqca, bulandıqca zaman nehrə kimi, yağı yağ üstə çıxır, ayranı ayranlıq olur. Kim ki insanı sevər, aşiq-i hürriyyət olur. Bəli, hürriyyət olan yerdə də insanlıq olur. Mirzə Xəzər mənim bildiyim, tanıdığım müəlliflərin içərisində və o Azadlıq Radiosunun yazarları içərisində xüsusi xidmətləri olan bir insandır. Onun səsindəki o doğmalıq, həqiqətsevərlik, Azərbaycan torpağına vurğunluq hər verilişdə özünü göstərir. Ən kəskin tənqidində də, ən acı sözlərində də, Sabirdən oxuduğu şiirlərdəki o kinayə ki, o bu torpağı azad görmək istəyir, o istəyir ki, bu millət öz haqqına qovuşsun, o istəyir ki, Azərbaycan xalqı öz zəhmətinin, öz istedadının bəhrəsinin sahibi olsun, bu adam istəyir ki, Azərbaycanda demokratiya olsun, halallıq olsun. Yəni, Azadlıq Radiosu və Azərbaycan. Azadlıq Radiosu və Azərbaycan dövləsi. Azadlıq Radiosu və Azərbaycan həqiqətləri. Burada müxtəlif rəylər ola bilər. Mənə belə gəlir ki, Azadlıq Radiosu bugün müstəqil Azərbaycan həqiqətlərini real və obyektiv əks etdirir. Bizə qədərən bir şəxsində deyə bilərik ki, bu keçib tarixi haqqında danışa bilərik. Obyektivdir, doğrudan da obyektivdir. Bugünkü reallığı tam tərəfi qanı verir. Azadlıq hər şeyi deyir, demənə deyir.
Qaldı azadlığın da sözünə mən axır zamanlarda görürəm baxan yoxdur. Mirzə Xəzəri mən həqiqi düzgün adam hesab edirəm. Olduğu kimi danışır. Qardaşı da olsa, doğma qardaşı da olsa, yaxşı sözün yaxşı deyir, pis sözün pis deyir. Ha, bu Mirzə Xəzərin xasiyyəti budur. Azadlıq radiosunun bir də onu deyə bilərəm ki, bir sözü əlində təkrar edirlər, amma deyirən işte bir fark yoxdur. Mirzə Xəzər bu arasında mən heç bir söz deyə bilərəm. Təxsib ona verilən məlumatlar, verilən aldığı məlumatları verilər. Adlaqlı yaydığı proqramların hamısına baxıram. Eyni ilə radioda, başında, həmişə qulaq asmışam. Londondan da çox-çox qulaq asmışam, həmişə. Adlaqlıqda verilən xəbərlər eyni ilə bizim Respublikada yaranan münaqişələrin dünya miqyasına yayılmasını yayırlar. Biz ona qulaq asırıq. Həmişə də Azadlıq Radiosunu biz dəstəkləmişik. Mirzə Xəzər bu arasında da deməyimiz odur ki, ona bir arzumuz var ki, həmişə ilmi ilə elə çalışdırıb fikri axıra kimi yürütsün. Bayram olacaq şöhkətlilər, şanlılar, dövlətlilər, pullular, milyanlılar, pir boyunlar, şişqarınlar, canlılar, qurban kəsir Xəlilullah eşqinə, fağır füğur gəzir Allah eşqinə, iki qonşu bir-birinin milləti, hər ikisi bir peyğəmbər ümməti, biri kəsir qurban, bişirir əti, bayram edir Xəlilullah eşqinə, o biri də baxır Allah eşqinə. Bu gözəllik sənə də qalınmaz. Ben Azadlıq Radiosu haqqında əvvəli onların müxbirləri var hər yerdə. Onlar fakta əsaslanırlar. Yalandan beşdən açsınlar, eşitməmişəm onu. Bizdə də Azadlıqın müxbirləri var, başqa xarici ölkələrdə də hər yerdə. Azadlığa qulaq açırsan, televizorda görürsən, eyni sözü dedi. Daha o tək-tək hərdən, daha o söz. Mirzə Xəzər çaşır, orada bağışlayar ona. yapışıb bizim prezidentin boğazından da bu gizli dört. Güzel aparıcı, güzel böyle, ne diyeyim, düz onu ben tanımıram. Öyleyse onun ben sesini, ben onu vurgunum. Azadlıq Radio Stansiyasının programları ümumiyyətlə idarə olunur. Bir o qədər də azad yaradılığa əsaslanan bir proqramlar deyil. Mirzə Xəzər sözün həqiqi mənasında gözəl bir insandır, öz sənətini dərindən bilən bir insandır. Sözsüz ki, o da dövlət məmurudur və hər bir məmur kimi o da öz kifayət qədər azad deyil. Bu bizim Azərbaycanın, deyərdim ki, emblemasıdır. Azərbaycanın haqq səsin dünya çatdıran, Azərbaycanın bugünkü varlığını əks etdirən ən böyük radiostansiyadır, ən böyük ziyalımızdır. Allah ona dəyməsin, o çox böyük, gözəl bir alimdir, gözəl Azərbaycan dili bilən bir mütəxəssisdir. Öbür də bir haqq sözümüzü deyən yeganə radiodur. Ondan başqa bizim bir radiomuz var ki, qulasa, bir başqa televizoru var ki, nəyəsə bir haqq səsini dünya çatdıra biləsən. Yeganə ümidimiz yenə Mirzə Xəzərədir. Xəbərdən aparam Mirzə Xəzər. Onun bayatını verəcəm. Yaxşıdır, bəzi verəcəm. Mirzə Xəzər, onun həm danışığı, həm verdiyi xəbəri mənim çox xoşuma gəlir. Çünki, nətər deyim, onun səsində də elə bir ki, bir insanın canına, qanına yatan bir şirinliyi var. Həm də ki, xəbərlər, doğru xəbərlər verir ona görə xoşuma gəlir. Xəbər suçlara yaxın, O çox işlər görüb, xüsusən 90-cı il yanvar hadisələrindən sonra onun xidməti danılmazdır. Azərbaycan ictimaiyyəti arasında da çox böyük hörmətə layiq insandır və ümumiyyətlə Azərbaycan Milli Azadlıq Hərəkatı və Azərbaycan müstəqilliyi qazanmasında həm Azadlıq Radiosunun rolu böyüdü, həm də Azadlıq Radiosunu Mirzə Xəzərsiz təsəvvür etmək mümkündür. Azadlıq Radiosu deyəndə, mənim şəxsən, o saat gözümün qabağına Mirzə Xəzər gəlir.
Belki de mən bir zarafat da olsun, fasonu da alınsa, deyərdim ki, çox adam infarktdan qoruyur. O qədər sözlər var ki, demək istəyirsən, sayılı gəlir ki, bunu deməlisən, deyə bilmirsən, çatdıra bilmirsən və elə bil Azadlıq Radiosu hər birimizin içini sözünü deyir. Azərbaycanın ən böyük, deməli, meydanlarının biri onun adına adlanmalıdır, küçələrinin biri və ən azı və mütləq mənada Göyçayda onun doğulduğu evdə onun ev muzeyi yaradılmalı və yaşadığı küçədə onun adına adlandırmalıdır. Xaricdən verilən radioçular içərisində klassik radio jurnalistləri Azadlıq yaradı. Mirzə Xəzər yaradı. Onun üçün biz deyə bilərik ki, Azərbaycan radio jurnalistikasının Mirzə Xəzər məktəbi var. Nədir bu məktəb? Bu səriştəlilik məktəbidir, dürüstlik məktəbidir, demokratiya məktəbidir. Nə Azərbaycan televiziyası, nə Azərbaycan radiosu bütün Azərbaycanı əhatə etməyi bacarmır. Amma Azadlıq bizə nümunə göstərir. Azərbaycandan gələn səslər proqramıydı. Cəmaat Azərbaycan Azadlıq Radiosuna qulaqsan da fikirləşir ki, Mirzə Xəzər heç vaxt yalanmamışdır. Mirzə Xəzər sözün düzünü deyir. Özü də bunu elə deməyi bacarır ki, mən belə gəlir ki, hüquq fakültəsi qutarasan və Sabiri əzbərdən biləsən və Sabirdən yeri gəldik ki, istifadə edəsən Azərbaycan ədəbiyyatına. Onun üçün gərək Mirzə Xəzər olsun. Yəni Azərbaycanı istəyəsən, Azərbaycana məhəbbətin olar. Mirzə Xəzər deyir ki, mənim uşaqlarım da evdə Azərbaycan dilində danışır. Almanca bilir, İngiliscə təmiz bilir, təmiz Azərbaycanca danışır. Mən onu Azərbaycanın vurğuna adlandırıram. Bizim hamımız üçün örnəkdir. Danışır Azadlıq Radiosu. Əziz dinləyicilər, Azərbaycan dilində verilişə başlayırıq. Azərbaycan Xalq Cəbhəsinin verdiyi məlumatı əsasən yanvarın 20-sində gecə yarısı saat 00:20 dəqiqədə SSRİ Daxili İşlər Nazirliyinin hərbi hissələri tankların, topların, zirehli maşınların və minamyotların köməyi ilə Bakıda dinc əhaliyə atəş aça-aça küçələrdə irəliləməyə başlamışlar. Hörmətli dinləyicilər, Bakıda şiddətli atışmalar davam edir. Bu imperiya ömründə heç bir xalqa tam azadlıq vermək istəmir. Mən xahiş edirəm, mənim bu dediklərimi imkan daxilində nə qədər çox mətbuat orqanı, informasiya vasitələri, radio stansiyalar varsa ora ver, Bakının qırağında, Mastahada. Kanal var, o kanalın qırağında 28 dənə böyük yoxlar. Kanal harda o? Mastahada. Sovet qoşunlarının Bakıda və Azərbaycanın digər yerlərində dinc əhaliyə divan tutması xaricdə yaşayan Azərbaycanlıları hiddətləndirmişdir. Sunqarda sınavı verilir, tam səhvəsindən. Buyurun. Adınız nədir? Rauf Bey. Rauf, buyur. Zeynəyim. Rabiyaş, buyur. Mirzə Bey, dünlü həmrəyimizi bildirmək üçün, Sunqa, zəng elədik. Sizə həm təşəkkürümüzü bildirmək üçün. Çox sağ olun. Sizlərinizə görə sizə çox böyük təşəkkürümüzü bildiririk. Dərdimizi bütün dünyaya ithal edirsiniz, qardaş. Azərbaycandan gələn səslər proqramımız davam edir. Əziz dinləyicilər, indi də Cəfər Cəffarlının şərbi şiirinə qulaq asa bilərsiniz. Tariflərdə öksüz kimi göründük, illər boyu qaralara büründük, yetər artıq ayaqlarda süründük, qalq, qalq, qalq düşkün dünya.
torpaq dağı. Kin kin uçsun köləriyin torpağı, qalq, qalq, qalq düşdü dünya. Mən Göyçayda uşaqlıq illərimi, yəni 12 yaşıma da keçirmişəm. Bəlkə də xatirəmdə o qədər şey qalmayıb. 1947-ci ildə Göyçayda anad olmuşam. Bizim küçəmiz yadımdadır, həyətimiz yadımdadır. Uşaqlıq xatirələrim eyni o bir uşaqların xatirələri kimidir. O vaxt biz əmimlə, yəni əmim və bizim ailəmiz eyni həyətdə yaşayırdıq. Uşaq çox idi bizim ailəmizdə. Əmmi tez-tez tutardılar. Atamı da tutmuşdular bir dəfə. Hətta mən özüm balaca olanda Gəncəyə, qalaya onun görüşünə getmişdim. Yəni Göyçayda xoş xatirələr də var, kədərli xatirələr də var. Hər cür xatirələr var. Nazım qaydı mənim adım, bundan yaxın olan adamam. Çoxdan da qoşuyub. Elə onun birisinin evini almışam məndə. O mən yaşadığım evdə onun birisi. Kərimgilin evidir, Kərimgilin. Ondan sonra İbrahim çox dərəsiz. Hamıya mehriban qoşu olub. Yaxşı sənətkar olub. Çox bu insani xasiyyətlər, xüsusiyyətlər var bunda. Ondan sonra dişətərdiyimi, bu zərəsizdir insan isə, onu gedəndə hamı pis olur. Mənim xatirimdə, yəni daim yaşayan bəzi mənzərələr var. O mənzərələr, məsələn, həyətimizdə tez-tez milis gəlib axtarışlar aparardı, o çox yadımdadır. Mənim qardaşım Çingiz 9 yaşında küçəmizdə maşın vurdu, orada həlak oldu. O daim yadımdadır, o qışqırılar, o yaz, o ağlaşma. 12 yaşında, yəni 59-cu ildə biz məcbur olub Bakıya köçdük və başladıq Bakıda yaşamağa. Yəni, uşaqlıq illərimin qalan hissəsi Bakıda keçib. 19 ildən sonra Bakıya getdim, 1993-cü ildə. Dedilər ki, gəlin Göyçaya gedik, dedim, yox. Dedilər, niyə dedim, küçələr mənə daha gələcək. Çünki uşaqlıq xatirələrimdə, yəni indiki xatirələrimdə o yollar, o həyət, o küçələr hamısı belə geniş, yaraşıqlı qalıb. Amma reallıq bəlkə də mənim bütün o xatirələrimin hamısı pozardı. Ona görə getmirəm. Tələbəlik illərim Bakıda hüquqşünaslıqda oxuyanda tələbəlik illəri çox maraqlı illər idi. Müəllimlərdən bəlkə də indi çox maraqlı səslənir. Müəllimlərdən Murtuz Ərəskərov yadımda qalıb, Vahid Qəhrəmanov yadımda qalıb, rəhmətlik. Mən 1973-cü ildə universiteti qurtardım. Atam artıq 70-də ya 71-də artıq ağır xəstəliyə düçar oldu. Yəni, onun xərçəng xəstəliyinə tutuldu. Çox yerlərə getdi, çox yerlərdə müayinə olundu, çalışdılar, sağ olsunlar. Amma gördü ki, heç bir yol yoxdur. Yol yoxdur, həm pul yoxdur, imkan yoxdur. Çünki əlində o qədər imkanlar olan bir insan gəlib elə bir vəziyyətə çatmışdı ki, 11 paltar almağa pul olmazdı. Bu hamısı, məsələn, ailə başçısı üçün ondan böyük faciə yoxdur. Atam başladı çıxış yol axtarmağa. Çox zirəng idi, həm də ki, müasir idi. Nəhayət, hansısa yolla bir dəvətnamə düzəldə bildi İsraildən. Çox bu çalışandan sonra axırı əl çəkdilər, icazəsini verdilər. Onlar 1973-cü ilin oktyabr ayında köçdülər. Heç bir şeysiz. Ciblərində, atamın cibində heç bir pul da yox idi. 74-cü ilin yanvar ayında ərzəmi verdim. 74-də iyun ayında biz Bakıdan ayrıldı. 78-də, 79-da bir kitab çıxmışdı. Azərbaycan çəkisləri. Orada mənim adım bir ilk dəfə orada çəkdi. Ki, bu da getdi, bu da gedib qoşuldu orada xalq düşmənlərinə, ideoloji düşmənlərimizə, indi bizə qarşı təbliğat aparır.
Benim yetişmeyimde en büyük rolü atam oynuyor. Atam hemşe mütalih ederdi, o şiiri çok severdi, kitap okumayı çok severdi ama vaktiyle yetim kaldığı için hemşe derdi ki, ben yetim kaldım, atam olmadı, bana okutturan olmadı. Ona göre de ben gerek uşağlarımı, təhsil veren uşağlarımı yetiştim. O atamın en büyük hizmeti olup, yani onun büyük rolü olup, bir jurnalist kimi, radyo jurnalisti kimi bu Azadlık Radyosu'nda yetişmeyimdə vaxtıyla Azərbaycan redaksiyasına 27 il ərzində baş redaktor olub, yani müdürlük etmiş İsmail Əkbər böyük rolundaydı. Onun şəkli də buradadır. 1976-cı ildə mən Azadlık Radyosu'na gələndə orada hər birinin öz təxəllüsü vardı. Ona görə mənə yığışdılar, mənsiz məsləhətləşdilər və rəhmətlik İsmail Əkbər məni çağırdı ki, sənə Xəzər təxəllüsünü veririk. Xəzər təxəllüsünü onlar veriblər mənə. Seyr edirəm bəru biyabanları, quli biyaban görürəm, qorxmuram. Üz qoyuram gah neistanlara, bir sürü aslan görürəm, qorxmuram. Gah oluram bəhirdə zövrəqnişin, dalğalı tufan görürəm, qorxmuram. Gah inirəm sayə tək ormanlara, yırtıcı heyvan görürəm, qorxmuram. Məqbərəlikdə edirəm gah məkan, qəbirdə xortdan görürəm, qorxmuram. 1970-ci ildə evlənmişəm. Biz 68-ci ildə nişanlandıq tarixim. 70-ci ildə toyumuz oldu. Biz ailəvi yaxın idik. Çağlarımız da demək var hələ bir yerdə oynayırdılar. Toylarında iştirak eləmişik, dedim, yaxından. Gəlinin toyunda iştirak eləmişəm, Gölçayda, onlarla bir yerdə. İzdənin toyu deyil, burada arzu şadlıq evində olubdur onların toyu. Hı hı. Mən də burada onların toyunda iştirak eləmişəm. Mənim izni gəlin, bunlar da gəlinin anası, qomarı və bacıları, Züleyxa, Minaya. Bazılarıdır, olmalı bədir, gəlinin anasıdır. 71-də bir uşağımız olub, 73-də birinci uşağımız Sevdadır, ikincisi Müşrik, 73-də dünyaya gəlib, üçüncüsü də Almanya'da, Sabrina Almanya'da anadan olub. Üç uşağım var, artıq böyüyüblər, indi hər kəs öz müstəqil həyatını yaşayır. Evladlarım, çox elə bizi kimi böyüyürlər, təmiz, saf, səmimi, açıq, müstəqil, təmiz Azərbaycanca danışan evladlardır. Mənim məqsədim, amalım Azərbaycanda demokratik bir cəmiyyətin qurulmasıdır, insani bir cəmiyyətin qurulmasıdır. Mənim məqsədim insan hüquqlarını müdafiə etməkdir. Mətbuat azadlığını müdafiə etməkdir, söz azadlığını, irqindən, dinindən, pulsuzluğundan ya pulluğundan asılı olmayaraq hər bir insanı müdafiə etməkdir. Azərbaycanda 30-35 siyasi partiya var və yüzlərlə siyasətçi var. Yeni Azərbaycan partiyasından tutsaq ta Komünist partiyasına kimi hamısı da eyni məqsədlərə qulluq elədiklərini deyirlər. Deyirlər ki, biz də demokratik cəmiyyət qurulmasına tərəfdarıq, insan hüquqlarını müdafiə edirik, mətbuat azadlığını istəyirik, söz azadlığını istəyirik. Amerika Birləşmiş Ştatlarının kongresi ki, bizi Azadlıq Radiosunu maliyyələşdirir, onların da amalı eynidir. Əgər bu amala xidmət etmək, Amerikanın maraqlarına xidmət etməkdirsə, onda mən tək deyirəm. Onda Azərbaycanda bütün siyasi partiyalar bu maraqlara xidmət edir. Mən Azərbaycanı indiyə kimi bu müraciət
zamanı yaşadığım ülkeler için görmek istedim. O firavan insanları müstəqil düşünen, öz hüquqlarını müdafiə edən, maddi vəziyyəti yaxşı olan bir ölkə kimi görmək istəyirəm, xoşbaxt görmək istəyirəm. Yani mən öz missiyamı, öz boynuma düşən o məsuliyyəti ki, hiss edirəm, mən öz boynuma düşən o yükü daşımağa hazıram və daşıyacam. Ax, gözəl Azərbaycan vətənim, harada qalmışsan? Ay torpaq çörək yiyən Təbrizli qardaşlarım, ay keçə papaq, xoylu, meşkinli, sərablı, coruslu və moruslu qardaşlarım, ey Ərdəbilli, qalxanlı bərədərlərim, gəlin, gəlin, gəlin mənə bir yol göstərin. Vallah ağlım çaşıb, axır dünya və aləm dəyişildi. Hər bir şey qayıdıb öz əslini tapdı, hər mətləbə əl vuruldu. Gəlin biz də bir dəfə oturaq və keçə papaqlarımızı ortalığa qoyub bir fikirləşək. Haradır bizim vətənimiz? Gəlin, gəlin ey unudulmuş vətənin cırıq-mırıq qardaşları, gəlin görək beşikdə yad millətlərin südünü əmmiş, vətənimizdən yadırğamış və millətimizin ruhundan xəbərsiz bir para millət başçılarımız sizə nə gün ağlayacaqlar? Niyə sakitsiniz, ey mənim lüt-üryan vətən qardaşlarım? Molla Nəsrəddin jurnalı 27 noyabr 1917-ci il, nömrə 24. Azadlıq Radiosunun Azərbaycan dilində verilişini dinlədiniz. Efirdə yeni görüşlərə dək sağlıqla qalın, əziz dinləyicilər.